Bu kadrları Muamber'in çekiliş grubu bir neçə gün bundan əvvəl Tbilisi'də məhəllələrin birində yerləşən aptekdə gizlicə çəkib. Kadrlarda əczasının güclü psixotrop dərmanı resept olmadan satdığı aydın görünür. Video materialda əks olunan fakt əczasının fəaliyyətinə 3 il məhdudiyyətin qoyulmasını, şirkətə qarşı 6 minlar miqdarında cərimənin tətbiqini, pozuntunun təkrarlanacağı halda isə 12 minlarlik cərimənin və fəaliyyətinin dayandırılmasını nəzərdə tutur. Sözü gedən bu aptekdən Tənzimləmə Agentliyinin nümayəndələri aparılan yoxlamaların birində qanunsuz əldə olunmuş birinci qrupa məxsus 1000 ədəd dərman vasitələrinə əl qoyublar. Aptek rəhbərliyi qanunsuz fəaliyyətə görə 8 min lari miqdarında cərimələnib. Pul sanksiyaları ilə yanaşı aptekdən götürülmüş və qanunsuz satılan bütün dərman vasitələri məhv ediləcək. Agentlikdə tənzimləmələrin daha da sərtləşdiriləcəyi istisna olunmur. Deyə bilərik ki, planlaşdırılan və həyata keçiriləcək olan bütün yeniliklər hədəf xəstələrin dərman təminatının maksimuma çatdırılmasına yönəldilməlidir. Monitoringin sərtləşdirilməsi ilə yanaşı qanunvericilik dəyişikliklərini də istisna etmirəm. Yeniyetmənin psixi vəziyyətini pozur, onun inkişafına, formalaşmasına və intellektinə məhv edici zərbələr vurur. Narkoloq David Vadaçkorya psixotrop dərmanların öz başına istifadəsinin səbəb olduğu fəsadlardan danışır. Həkimin sözlərinə görə birinci qrup psixotrop dərmanlardan bəziləri narkotik vasitələr kimi istifadə olunur. Həkimin təlimatı olmadan bu dərmanların istifadəsi insan sağlamlığına ağır zərər vurur. İnsanlar dərman aldatıcısına çevrilir. Bu isə bir çox hallarda ölümcül nəticələr ilə başa çatır. Mütəxəssislər narahatlıq doğuran tendensiyadan danışaraq izah edirlər ki, əksər hallarda 14-15 yaşlı yeniyetmələr psixotrop dərman aldatıcısına çəkilirlər. Qızların da bu istiqamətdə maraqlarının artması müşahidə olunur. Bir neçə dəfə istifadə etdikdən sonra daha ağır narkotik vasitələrin istifadəsinə keçirlər. Yəni onlarda narkomaniya formalaşır. Təəssüflər doğurucu haldır ki, bəzi vicdansız həkimlər heç bir əsas olmadan bu preparatları tövsiyə edirlər. Ümumiyyətlə, əsassız yerə dərmanların təyin olunması əsas çağırışlardan biri kimi qəbul edilir. Həkimlərin çox vaxt əsassız yerə dərmanlar təyin etmələri Səhiyyə Nazirliyində də müzakirə olunur. Məhz bu səbəbdən qadağaların qoyulduğu dərmanların siyahısı genişləndirilir. Tamar Qabunyanın sözlərinə görə gələn ildən bu siyahıya reseptsiz satılması cinayət sayılan dərmanlar da əlavə olunacaq. Ölkədə psixotrop maddələrə bərabər dərmanlara kvotalar 2017-ci ildə təyin edilib. 6 medikament ilə bağlı daxili kvota təyin olunub. Hazırda daha hansı dərmanlara kvota təyin olunması barədə söhbət gedir. Çünki bu bazarda kifayət qədər dərman vasitələrinin dövriyyəsini məhdudlaşdıran yaxşı mexanizmlərdən biri olaraq qəbul edilir. Müvafiq olaraq bu tip qabaqlayıcı tədbirlər dərmanların əsassız bir şəkildə istifadə edilməsinin qarşısının alınmasına xidmət edir. Səhiyyə Nazirliyinin göstəricilərinə əsasən psixotrop dərman vasitələrinin reseptsiz verilməsi hallarında azalma müşahidə olunur. 2018-ci ildə 72 pozuntu qeydə alınmışdı, cari ildə isə bu göstəricilər 34-ədək azalıb. Lakin azalma tendensiyasının müşahidə olunmasına baxmayaraq, qanunvericilər tənzimləmələrin daha da sərtləşdiriləcəyini istisna etmirlər. Cinayət məsuliyyətinin tətbiq edilməsini nəzərdə tutan qanunvericilik təşəbbüsümüz var, amma düşünürəm ki, əvvəlcə mövcud tənzimləmələrin hansı nəticələr əldə etdiyini təhlil etməliyik və əgər ki, bu normanın tətbiqi zərurəti yaranar isə, o zaman parlament bu qanunvericilik dəyişikliyini etməyə hazır olacaq. Rəsmi məlumatlara görə qanunsuz fəaliyyət səbəbilə lisensiyası ləğv olunan apteklərin sayı da azalıb. 2018-ci ildə belə 24 obyekt var idi. Cari ildə isə aparılan yoxlamalar nəticəsində aşkarlanan pozuntulara görə 5 obyektin fəaliyyəti dayandırılıb.